Bir de 10 tarixçəsin mənə kim danışacaq? Onların o balaca bir... Hə, yaxşı. Hə, özləri da. Deməli, mən qısaca bir məlumat verim. Nə danışacaq? Dilli divar şeydir. Danışacaq. Bəy? Hə, yox, gəlin yox, bəyimiz. Bəy hamısını danışacaq. Deməli, sizə qısaca bir dənə ipucu verim. Nurayla Emin nişanlı olub. Yəni, bildiyiniz adət üzrə 3 il nişanlı olub, atası deyir. 3 il nişanlı olubdur. Toy olasıymış da, çalğıda danışıblar, restoranda danışıblar, qəfildən qaçıb. Vaxt da qoyublar. Artıq yəni vaxt danışılıbdır, toyun vaxtı danışılıb, amma qoşulub qaçıb. Niyə bala, nə olmuşdu? Yəni onsa danışılmışdı da bu toy olacaqdı. Niyə? Niyə onun özündən soruşarsan? Yəni çox asal doğru ki, yəni nişanlı ola-ola qaçmaq. Onsuz da yəni bu toy danışılmışdı da. Nəysə ürəyim partdir, istəyirəm onun o Bakıdan onu eşidəndə mən maraqlıdır ki, niyə də nə olmuşdu? Restoran hə? Tez dillərmiş də. Biz nə deyə bilərik? Gəlsin o, bəyin özünü danışdıracam. Bəyin özünü danışdıracam. Gedək bir stəkan çayımızı içək. Yol gəlmişik. Həm də gözləyək qonaqlarımız gəlsin. Anam. Can. Hanı sənin gəlinin otağı? Gedək, gəl. Buyur. Bəy burdadır. Bəy hazırlaşıb bizi gözləyir. Maşallah, maşallah. Qədəmləri mübarək olsun. Canın sağ olsun. Mebellər hardandır? Hardan alıb gətirib? Şəmkirdən. Şəmkirdən. Deməli, adətən, məsəl üçün, bir çox rayonlar gedir Göranboydan alır, Şəmkirdən alır. Sizdə də, hə? Şəmkirdən. Maşallah, qəşəyin zövqü var imiş, hə? Gəlin özün. Canın sağ olsun. Dəqiqə, mən onunla bir an söhbət edeyim. Gəl görüm. Onun imtihanı çək. Sən nə şuluqluq eləmişsən, ay Emin? Olan şeydir, hamıda olan şeydir. Hamı da mən eşitməmişəm. Elə? Sən bu qızı hardan tanıyırsan? Belə deyim də, sən Tovuz, xanım da Göranboy. Hardan hara? Çünki Göranboy düzlə oydu, axı getdim aldım, götürdüm, gəldim də. Hala oldu. Dil də o türklərin bir sözü var, deyir, dil də pabuç qadar. Zarafat eləmirəm, cidən, yəni hardan hara Göran... Hə, danışım, oşolla. Tovuz, Göranboy, yəni harada tanış olmuşsan, harada görmüşsən? Azərbaycan o yer yoxdur, şəhərləməyim mən. İşin nədir ki, belə bir sözü? Mən işləyirik də fəhlə. Allah qazancıbı bol eləsin. Yorulmayasın, Allah həziyyəti bir yerdə qoymasın, vəziyyəti də yerdə qoymayıb ki, belə zövqlü, belə gəlini gördüm, belə qəşək gəlin qismət olubdur sənə. Sağ olun, qəşəkiniz olsun. Neçə il belə sevgili olmuşsunuz, sevmişsiniz bir-birinizi? İki ildir. İki il deməli bir-birinizi sevmişsiniz. Neçə müddətdən sonra nişanlanmışsınız? Gəlirəm əsas məsələyə. Neçə ildən sonra, neçə aydan sonra nişanlanmışsın? Nə biləyim? Üçü ay gün yadımdan çıxıbdır. Hə, yaxşı. Çünki toy qabağı neçə yaxşı, neçə ay... Toy qabağı adam başı tir axı. Yox, maşallah, itən oxşamır o başın. Heç oxşamır. Yaxşı, Emin. Neçə ay nişanlı qalmışsın? Başı 2 il. Sabah 2 ilimiz tamam olur, oktyabrın 2-si. Sabahı 2 il nişanlı qalmışsan. Bə sonra? Sonra. Deməli, nişanlı olurla qızı qaçırıb. Niyə də nə? Qadan qalmaq, niyə? Nə məcbur idi? Belə məsləhət idi də. Belə məsləhət idi. Təsəvvür eləyin, toyun vaxtı danışırılıb, restoran danışırılıb, çalğı danışırılıb. Üzdür, hamısı təsdiqləyir. Danışırılıb, hər şey hazır. Ata deyir ki, inan Allaha qızım, həmin günü bir günü dünya başıma uçdu da, yəni tərpənə bilmədim. Elə bildim ki, belə keydim qaldım ki, mən qızın ailəsinə nə cavab verəcəm. Deyir, qızın ailəsi o qədər yaxşı idi bizə qarşı, o qədər yaxşıdır indinin özünə. Ay Allah, mən onların qabağında elə belə, amma şükür bugünə ki, ən azından barışıq olub da, düzdürmü? Barışıq olub. Allah xoşbəxt eləsin, bugün də toydu, bugün qız toydu. Bugün toydu, aynasını gecəyik. Gəl bura, qadan alın. Gəl bura. Bugün oğlan toydu, ayın altısı da gecəyik barışıqlığa. Və barışıq dediniz olub axı? Elə yox, öz aramızda olub da. Öz aramızda olub, amma indi küllü külfətli böyük yaxıca, ürəyin istəyəm, müzik oynan gedib barışıqlığa eləyəcəyik. Nə gözəl, nə gözəl ki, ən azından o da qız atasıdır, qız anasıdır, onların da könülləri haradasa bir az qırıqdır. Dedim, qaçırılıb indi, qoy gətirəm, 28-inə dolar danışmışdı. Toyun elə dedi, bizdə pis baxırlar elə şeyə.
Aha. Hə. Qızı gətirib toy eləyirdi, şeyləndi. Dedim gətirim toyunuzu eləyin. Toydan da çıxardar apararıq. Dedi yox, bizə pis baxırlar elə şeyə. Ona görə də toy burada elədir. İnşallah da ayın 6-sı sağlıq olsun. Orada öz aranızda belə deyək ki, barışıq olacaq. Toy kimi qohum əqraba yığışıb gedəcək. Ay Emin, bu atanı, ananı, bu nəsli kökü niyə bu vəziyyətə salmısan? Yazıqları iki qat həm xərcə salmısan, iki qat həm məsuliyyətə salmısan. Ağırlı çıxmışam da, hamısını sinirlə var mı? Yox, evin son beşiydi da, hər köyündə eləm, ona görə də, ona arxeyin olubsan. Neçə yaşın var sənin? 30. Maşallah, yox. Deyim ki, bir 20-22 yaşı var, deyim ki, biraz da uşaqdır. Maşallah, yaş da öz sözün deyir, amma nə qaraq, səni verdi o deyir, son beşi olmağına, ərköyünlüyünə. Qızımız da qonşuluqdadır. Evet. İndi görən boydan bura gətirmək var, həm də artıq qaçırmışsan, təzən onu düz deyir, ana ki, qaytarmaq da düzgün deyil. Qonşuluqdadır, bayaq gəlinimizi gördüm, sənin də zövqün pis deyil. Gəlinin zövqü, maşallah, elə mebellərdən gördük ki, gəlin özü də qəşəkdir, zövqü də gözəldir. Amma sənin də zövqün qəşəkdir.